İsveçrənin Cenevre şəhərində Parlamentlərarası İttifaqın 151-ci Assambleyasında böhran zamanı humanitar normaların qorunması və humanitar fəaliyyətin dəstəklənməsi mövzusunda müzakirələr keçirilir. Bir qədər əvvəl Milli Məclisin sədri Sahibə Qafarova müzakirələrdə çıxış etdi. Çıxışında bugün dünyada münaqişələrin və təbii fəlakətlərin sayının artmaqda davam etdiyini söyləyən spiker Sahibə Qafarova, bunun özü ilə yeni humanitar çağırışlar, zorakılıq, köçkünlük, təhlükə və azlıq gətirdiyini bildirdi. Birləşmiş Millətlər Təşkilatının baş katibinin bu yaxınlarda qlobal humanitar fəaliyyətin iflas ərəfəsində olması ilə bağlı xəbərdarlıq etdiyini xatırladan Milli Məclisin sədrinin sözlərinə görə bu vəziyyətin nə qədər ciddi olduğunu və birgə tədbirlərə nə qədər ehtiyac duyulduğunu açıq şəkildə göstərir. Tədbir iştirakçılarına bu ilin avqustunda Vaşinqtonda Azərbaycan və Ermənistanın birgə bəyannamə imzalaması haqqında məlumat verən spiker Sahibə Qafarova dedi ki, tərəflər sülh sazişini də paraflayıblar və bu 10 illiklərlə davam edən Ermənistan-Azərbaycan münaqişəsinə son qoyulması istiqamətində tarixi addımdır. Milli Məclisin sədri ümidvar olduğunu bildirdi ki, bu əlamətdar hadisə Cənubi Qafqazda daimi sülh, sabitlik, davamlı inkişafın yeni səhifəsini açacaq. Bu isə hətta uzun müddətdir davam edən münaqişələrin də dialoq və siyasi iradə yolu ilə həll oluna biləcəyinə dair əminlik yaradır. Spiker Sahibə Qafarova müzakirə iştirakçılarını diqqətinə çatdırdı ki, Azərbaycan xalqı humanitar böhranın nə demək olduğunu öz təcrübəsində yaşayıb. Onun sözlərinə görə hələ 1990-cı illərin əvvəllərində Ermənistan-Azərbaycan münaqişəsi nəticəsində 1 milyona yaxın vətəndaşımız qaçqın və məcburi köçkünə çevrilib. O dövrdə 8 milyonluq xalq üçün bu böyük faciə idi. Davamlı milli proqramlar və beynəlxalq tərəfdaşların dəstəyi ilə Azərbaycan köçkün əhalisinin təcili ehtiyaclarını ödəyə bildi. 2020-ci ildə ölkəmiz öz ərazi bütövlüyünü bərpa etdikdən sonra işğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı yenidən qurma və reabilitasiya layihələrinə başlayıb. Milli Məclisin sədri dedi ki, artıq qayıdış prosesi başlayıb və bugün 50 mindən çox insan yenidən orada yaşayır, işləyir və oxuyur. Bu, Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin güclü siyasi iradəsinin təzahürüdür. Bununla belə Sahibə Qafarova hələ də bəzi ciddi problemlərin qaldığını söylədi. O, bu sırada ən aktual məsələlərdən biri kimi insanların həyatını təhdid etməyə və yenidən qurma işlərini gecikdirməyə davam edən ərazilərimizin minalarla çirklənməsini göstərdi. Spiker diqqətə çatdırdı ki, işğal illərində Ermənistan tərəfindən Azərbaycanın əvvəllər işğal altında olmuş ərazilərində çoxlu sayda minalar yerləşdirilib. 2020-ci ildən indiyədək minalardan 400-dən çox azərbaycanlı həlak olub və ya yaralanıb. Bu minalar və müharibə qalıqları həm də ətraf mühitə ciddi ziyan vurur. Torpağı və suyu çirkləndirir, biomüxtəlifliyi məhv edir və münbit torpaqların becərilməsinin qarşısını alır. Milli Məclisin sədri diqqətə çatdırdı ki, ölkəmiz üçün mina təmizləmək təkcə təhlükəsizlik tədbiri deyil, həm də ətraf mühitin bərpası aktıdır. Çıxışında Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həyata keçirilən yenidən qurma və bərpa işləri zamanı davamlı inkişaf və yaşıl prinsiplərin inkişafın hər bir mərhələsinə inteqrasiya etdiyini vurğulayan spikerin bildirdiyinə görə, həmin ərazilərdə bərpanın ətraf mühitin yenilənməsi ilə paralel getməsini təmin etmək üçün yeni ağıllı kəndlər və yaşıl enerji zonaları yaradılır. O dedi ki, humanitar bərpa və ekoloji tarazlıq birlikdə inkişaf etməlidir. Milli Məclisin sədri Assambleyada itkin düşmüş şəxslərin taleyi ilə bağlı məsələyə də toxundu. O vurğuladı ki, münaqişə illərində 4000-ə yaxın azərbaycanlı itki düşüb və onların ailələri hələ də cavab gözləyir. Bu təkcə milli ağrı deyil, həm də bir çox ölkələrin paylaşdığı universal humanitar narahatlıqdır. Spiker bir daha diqqətə çatdırdı ki, Azərbaycan bu problemlərin həlli üçün humanitar mina təmizləməni özünün milli dayanıqlı inkişaf məqsədləri sırasına daxil edib və digər ölkələri də oxşar yanaşmaları qəbul etməyi, düşünməyə dəvət edir. Bundan başqa Azərbaycan humanitar mina təmizləmə üzrə beynəlxalq konferanslar təşkil edir və ideyaların
və qabaqcıl təcrübələrin mübadiləsi üçün dəyərli platforma təmin edən itkin düşmüş şəxslərlə bağlı Bakı dialoqunu təsis edir. Çıxışının sonunda Milli Məclisin sədri dedi ki, vaxtilə humanitar yardım alan Azərbaycan bugün donor ölkə kimi çıxış edir, BMT-ni və qlobal humanitar səyləri dəstəkləyir. Covid-19 pandemiyası zamanı Azərbaycan 80-dən çox ölkəyə yardım göstərib və son 5 ildə 140 dövlətə 350 milyon ABŞ dollarından çox humanitar, maliyyə və texniki yardım çatdırılıb. Bu səylər vasitəsilə Azərbaycan göstərir ki, sülh, humanitar fəaliyyət və ekoloji davamlılıq ayrılmazdır. Yalnız həmrəylik və ortaq məsuliyyət sayəsində biz hamı üçün daha təhlükəsiz, daha yaşıl və daha humanist gələcək qura bilərik. Qeyd edim ki, bu Milli Məclisin sədri Sahibə Qafarovanın Parlamentlərarası İttifaqın 151-ci Assambleyası çərçivəsində keçirilən müzakirələrdəki çıxışından hissələr idi. Hazırda müzakirələr davam edir və digər ölkələrin nümayəndələri, spikerləri, vitse-spikerləri də münaqişələrin yaratdığı humanitar problemlər barədə çıxışlar edirlər.